Rusiya prezidenti Vladimir Putin ikinci dünya müharibəsində SSRİ ilə nasist Almaniyasını ictimai şəkildə eyniləşdirməyə görə cərimənin nəzərdə tutan qanunu imzalayıb. Rusiya prezidentinin imzaladığı sənəd rəsmi hüquq informasiya portalında dərc olunub. Qanuna görə ictimai şəkildə 2-ci dünya müharibəsində SSR və nasist Almaniyasının rolunu bənzədən, Sovet İttifaqının faşizm üzərində qələbədə rolunu inkar edən fiziki şəxslər 5000 rubla qədər cərimə və ya 15 günə qədər həbs, hüquqi şəxslər isə 100000 rubla qədər cərimələnəcəklər.